Sədəf, sən nə işlə məşğulsan? Yəni, artıq neçə vaxtı toylar yoxdur, şənliklər yoxdur. Yəni, sən istəyərdim ki, fəaliyyətinlə bağlı danışasan və sənlə bərabər, sənlə yanaşı bir neçə gənc muğam ifaçısı da var. Ümumiyyətlə, son illər Heydər Əliyev Fondunun dəstəyi ilə, ölkəmizin birinci vitse-prezidenti Mehriban xanım Əliyevanın dəstəyi ilə muğama çox diqqət ayrılıb və muğam yenidən dəbdədir və çox yaxşı haldır. Yox, çox sevimli. Muğam həmişə dəbdədir. Yox, yəni bir ara insanlar xarici mahnılara, estradaya daha çox yer verilirdi, amma indi muğam artıq hər kəs dinləyir. Yəni əvvəl evində dinləyirdi, çıxıb çölə deyirdi ki, dinləmirəm. Elə şeylərlə rastlaşmışdı. Amma indi hamı fəxrlə deyir ki, bax mən muğam dinləyirəm. Yəni bax, bu təbliğatdır, bu muğamın yaxşı mənada təbliğatı və sevindirici məqamdır. İstəyirəm bu haqda danışaq. Gənclər çoxdur. Sən özünü hansı yerdə görürsən? Olduğun yer səni qayna eləyirmi? Hansı işlə məşğulsan? Bir opera balet teatrında filan çalışırsanmı? Filarmoniyada çalışırsan? Bu haqda məlumat verirsən hamısı bizə. Mən özüm karantin vaxtı pedaqoji fəaliyyətimlə məşğul oldum. Həm tələbəyəm, həm müəlliməyəm. Sumqayıt Musiqi Kollecinin bütün əməkdaşlarının, müəllim heyətinin. Dərs tədris edirsən? Bəli, salamlayıram. Bəli, karantin vaxtı yəni onlayn dərs sistemi ilə məşğul oldum, tələbələrimi öyrətdim, özüm dərs aldım müəllimlərimlə. Buradan da dəyərli ustadım, Respublikamızın xalq artisti professor Mənsum İbrahimovu salamlayıram. Biz də salamlayırıq Mənsum müəllimi. Çox dəstək olur hər zaman biz tələbələrinə, Allah can sağlığı versin. Yeni-yeni mahnılar aranjman elətdirirəm, hal-hazırda yəni gəlir, inşallah yaşa mənim sözünə qüvvət. Yəni belə, normal həyatımızı yaşayırıq. İnşallah tez bir zamanda bu pandemiya dövrü də bitər. Artıq əvvəlki həyatımıza geri dönərik. İnşallah tez bir zamanda. İnşallah. Amin. Gənc xanım muğamçılardan hansı daha yaxındır sənə? İfa Nöqtəyi Nəzərdən. Hansını oxumağına özün də qulaq asırsan? Mən baxmıram, mənim yaşımdan aşağıdır yaşı, məndən böyükdür. Hamıya qulaq asıram. Sən elə bir boğaz eləyə bilərsən. Hamı qulaq asırsan, hansı xoşuna gəlir? Ad çəkməyim. Ad çəkməyim. Yəni, çox deyib ifaçılar. Əlbəttə ki, özümə yaxın hiss elədiyim ifaçılar var. Yəni, qulaq asıram. Burada nə var ki? Hamı qulaq asa bilər. Əlbəttə, qulaq asıram. Lap yaxşı. Öyrənirəm. Öyrənirsiniz. Bəli. Ümumiyyətlə, sənət elə bir aləmdir ki, hansı sənətə qulluq eləməyindən asılı olmayaraq öyrənməlisən, həqiqətən. Ağa, istərdim ki, bayaqdan dəyişmədən danışırıq. Bir yaxşı bir dəyişmə bəlkə gəlsin. Baş üstə, cahar gəhələ oradan. Aha, bir yaxşı bir dəyişmə dinləyək.